Ucar rayonunda yol nəqliyyat hadisəsi baş verib. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə rayonun Azərbaycan küçəsində qeydə alınıb. Belə ki, Vaz 2107 markalı iki maşının toqquşması nəticəsində rayonun Qazyan kənd sakini 81 yaşlı Sabir Məhəmmədoğlu Şirəliyev, 65 yaşlı Dilavər Məmmədəlioğlu Allahverdiyev və rayonun Şalıq kənd sakini 35 yaşlı Nurlan Tahiroğlu Cavadov müxtəlif xəsarətlərlə Ucar rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.